Sən ey 14 yaşlı, hər elmə yetkin, gözündə əksi var iki aləmin. 7 yaşın oldu o zaman ki sən, açıldın gül kimi, güləndə çəmən. İndi ki çatmışdır yaşın 14-ə, başın səhv kimi durur göylərdə. Qəflətdən oynama, hünər vaxtıdır. İndi hünər vaxtı, şöhrət vaxtıdır. Ucalmaq istəsən bir kəmala çat. Kəmala eytiram göstərər həyat. Şairlik eyləmə dövrə ki bax bir. Tərif əvəzinə pislənər şiir. Şeirdən ucalıq umma dünyadan. Çünki nizami ilə qurtardı o da. Hərçənd sənətinin bir rütbəsi var. Həyata faydalı bir elm axtar.